Hər vaxtınız xeyir, əziz şagirdlər, əziz abituriyentlər. Yenidən testə davam edirik. Bugünkü testimiz din testindən, DGDK testindən, üssü və loqarifmik funksiyalar. Loqarifm 3 əsasını 2 bərabər A, loqarifm 5 əsasını 2 bərabər B, loqarifm 15-i tapmağımızı istəyir. Bilirik ki, loqarifm 15, yəni bu 10-luq loqarifmi, bunun əsası 10 deməkdir. Elə bir düsturumuz var, loqarifm A əsasında B bərabər, loqarifm B, loqarifm A, hər hansı başqa bir əsasdan, yəni eyni əsasdan bunu loqarifm bu cür lordir dediyi, belə deyək də parçalaya bilərik. İndi baxıram ki, burada 2, hər ikisində var. Ona görə elə bir ki, belə deyək də, sanki, tutaq ki, bilmirik, nə cür həll eləmək lazım, sanki yol axtarırıq. Görək nə alınır. Bunu yazıram loqarifm 15, loqarifm 10. Bu formada yazıram və əsasları da 2-dən yazıram. 2 loqarifm olur 2 əsasdır. 15-i yazıram 5 vur 3 kimi. Onu da yazıram 5 vur 2 kimi. Əsas da 2. Olur çıxmanı toplamaya, vurmanı toplamaya çevirəm. Loqarifm 2 əsasına 5 üstə gəl. Loqarifm 2 əsasına 3. Loqarifm 2 əsasına 5 üstə gəl. Loqarifm 2 əsasına 2. Vurmanı çevirdik toplamaya. Aydın məsələ ki, burada O hərfləri yerindədir. Loqarifm 5 əsasında 2 B-dir. Deməli, loqarifm 5 əsasında 2 B-dirsə, loqarifm 2 əsasında 5 olanda bu olur 1 bölünsün B. Deməli, bu olur 1 böl B. Loqarifm 2 əsasında 3. 3 əsasında 2 A-dırsa, 2 əsasında 3 olanda olur nə? 1 böl A. Yenə loqarifm 2 əsasında 5, 1 böl B. Loqarifm 2 əsasında 2 isə 2-lər 7, onun isə cavab 1-dir. Ortaq mühərəzə gətirək. Yuxarıda ortaq mühərəz AB. Bunu vururam A-ya, bunu vururam B-yə. Olur A üstə gəl B. Məxrəcdə ortaq mühərəz B-dir, 1 üstə gəl B. Yəni bunun məxrəzdən 1 yazıram. Ortaq mühərəz B-dir. Bunu B-yə vururam, bunu da 1-ə vururam. B-lər ixtisar gedir. Yəni, kəsir-kəsirə böldükdə, kəsir-kəsirə böldükdə. Sürətlə sürət, məxrəzlə məxrəz. Gedə bilirsə, ixtisar gedə bilir. Yəni, B-lə B getdi. Oldu A üstə gəl B böl A. Yəni, sanki o bu kəsiri nöqtə ilə bölürəm bu kəsirə. Aydın məsələ ki, kəsir çevrilir. Vur. Bir bölünsün, bir üstə gəl B. Buradan da alınır A vur, 1 üstə gəl B, A üstə gəl B. Burada bir şeyə diqqət edin, əziz tələbələr. Loqarifm 2 əsasında 5 bərabərdir. 1 bölünsün loqarifm 5 əsasında 2. Yəni 5 ilə 2-nin yeri dəyişir, keçir elə bir ki, məxrəzə. Aydın oldu. Bunda cavabı oldu nə? Bunda cavab B-dir. Olur 1 bölünsün B. Ona görə burada 1 bölünsün B-dir. 9 üstü 0, 10 da 5 çıx, 2-də 1 vur, loqarifm 9 əsasını 16. Çıxma bölməyi çevirək, məsələn, A üstü M, M çıx N bərabər A üstü M böl A üstü N deməkdir. Bu da olur nə? 9 üstü 0, 10 da 5 bölünsün, 9-un üstündə 2-də 1, loqarifm 9 əsasını 16. 16-nı 4-ün kvadratı yazıram. 9-da 3-ün kvadratı yazıram. Aydın məsələdir ki, bunun üstü ilə bunun üstü gedir. Üstləri qaldı 1. 2 ilə 2 getdi. 9-da 0, 10-da 5-də 9, 3-ün kvadratıdır. Üstündə 0, 10-da 5. Bu, sözsüz ki, 2, 0, 10-da 5-ə vurulur. Məxrəzdə də 9-u yazıram 3-ün kvadratı. Üstündə 2-də 1. Loqarifm 3 əsasına 4. Çalışmaya davam edin. 2-ni vururam 0, 10, 5-ə 1. 3-ün üstündə 2 vur 0, 10, 5. Burada isə 2, 2-də 1-ə vurulanda 2-də 2 gedir ixtisar. Yerində qaldı 1. Yəni, buradan davam edin. 3-ün üstündə 2 vur 0, 10, 5.
Aşağıda da 3'ün üstündə qaldı. 1 loqarifm 3 əsasən 4. 2-ni 0-dan 5-ə vururam. 1 3-ün üstündə loqarifm 3 əsasən 4 də belə deyək də. 3-ün üstündə bunlar getdi. Bizim cavabımız oldu 4, 4 döyüz. Nəyə görə? Çünki A-nın üstündə loqarifm A əsasən B olduqda bunun cavab B-dir. Bunu lor dildə yazsaq, belə təsəvvür edin məntiqdən. A-lar gedir loqarifmlə bərabər. Yalnız qalır B, bizim cavabımız isə olur nə? 4-də 3. 2 loqarifm 5. Loqarifm 5 əsasından yenə 5-ci dərəcədən 5, kökdə 5, üzərində 25-də 1, üstə 27, üzərində 1 böl 3 vur, loqarifm 16 əsasında 9. Bunu, deməli, kök hatta 5-ci dərəcədən 5, bu 5-in üstü, 5-in dərəcəsi 1-dir, 5-in üstü 5-də 1 deməkdir. Bunun üzərində əgər 25-də 1 varsa, 25-də 1, deməli, bu ifadənin üzərində 25-də 1 olar. Üstlər vurulur, 5-də 1, 25-də 1-ə vurulur, olur 5-in üstündə 125-də 1. Deməli, 2-yi vur. Loqarifm 5 əsasinə. Loqarifm 5 əsasinə, 5-in üzərində 125-də 1. Bu 125-də 1 gəlir loqarifmin qarşısına. Bu loqarifmin qarşısına gəlir. Bu birisinin yox. Loqarifm belə deyilir. Birin üstündən atlaya bilir. Digərin üzərindən yox. Bu belə. Üstə gəl. 27 3-ün kubudur. 16 ilə 9 yerini dəyişəndə loqarifm sürətə çıxır. 3 isə məxrəzdə qalır. Yəni 3-də 1 loqarifm 9 əsasından 16. 9-u da 3-ün kvadratı yazıq, 16-nı 4-ün kvadratı yazıq, 9-u da 3-ün kvadratı yazıq, işimiz rahat olsun. Burada 2-lər ixtisar getdi. Yəni, bunun üstü, 4-ün üstü bölünür 3-ün üstünə. 2 loqarifm 5 əsasından 125-də 1. 125-də 1 bura gəldi işte, loqarifm 5 əsasına 5 qalır, o da 1 olduğundan olur elə ki, vurulsun sadəcə 1. Bu belə. 3-də 3 vurulur 3-də 1-ə, 3-lər ixtisar getdi, qaldı 3-də gəl. 3-ün üzərində, yəni 1 yazılmır, loqarifm 3 əsasında 4 qaldı. Burada, bayaq izah elədiyimiz kimi, 3-lər getdi, qaldı 4. Baxaq bu çalışmaya. 2 vurulsun. Loqarifm 125, 5-in kubudur, 125-də 1 isə, 5-in üstü mənfi 3-dür. Əsasdakı 5 isə yerində. Üstə gəl 4. Çalışmaya, buradan davam edək. Biraz üstə gəl 4. Burada mənfi 3 qarşıya gəlir. Olur 2 vur, mənfi 3. Loqarifm 5 əsasına 5 ilə yenə 1 olduğundan vur 1. Üstə gəl 4 də yerindədir. Mənfi 6 üstə gəl 4. Cavab olur mənfi 2. Loqarifm 5 əsasında 125 5-in kubudur. 3 gəlir qarşıya. Üstəyir. Loqarifm. Bu 16-da 1, 4 üstü mənfi 2-dir. 4-də 1 isə 4 üstü mənfi 1-dir. Mənfi 2-ni bölürəm mənfi 1-i. Çıx. 5-in üstündə bu 2 gəlir 4-ün üzərinə. Necə ki, buradakı ədəd qarşıya gələ bilirsə, qarşıdakı ədəd tərsinə. 4-ün üzərində gedə bilir. Yəni, bu 2 bu 4-ün üzərində gedə bilir. 5 üzərində loqarifm 5 əsasında 4-ün kvadratı. Burada diqqət edin, bərabər bu 5-in qarşısında olur. Bu 1-5-in loqarifmin qarşısında yox. 3 gəlir qarşıya, loqarifm 5 əsasında 5, 1-dir. 3 vur 1. Mənfi 2-ni bölürəm mənfi 1-ə. Loqarifm 4 əsasında 4, yenə 1-dir. Çıx, 5 ilə 5 gedir əvvəlki çalışmalarda izah elədiyimiz kimi, qalır 4-ün kvadratı, yəni 16. 3, çıx, 3 üstə gəl 2, çıx 16, o da bərabər mənfi 11. A, B, C ədədlərin müqayisəyində, üstləri eyniləşdirməliyik. Baxıram ki, 200, 3 üstü 2 vur 100 kimi götürə bilərəm. 2-ni 100-ə vuranda 200 edir.
9 üzərindən 100. 400 110 olduğu kimi qaldı. 200 300. 2-nin kubu üzərində 100 kimi yaza bilərəm. 3 dəfə 100 300. 2-nin kubu 8. 8-in üzərində 100. Ədədləri məsələn artma aracılığı ilə düzsək 400 100 800 100 900 100. Deməli 400 100 800 100 900 100. Belə deyək də 4 8-dən kiçikdir, 8-ə 9-dan. 400 100 B-dir. 8 üzərində 100 C-dir. 9 üzərində 100 isə A. Ya cavab belə verə bilər, ya da tərs verər. A böyükdür, C böyükdür, B kimi verə bilər. M vurulsun, N-i tapaq. M bərabər loqarifm 8 əsrində 5. Loqarifm 8 əsrində 5. Vur. N ilə bərabər loqarifm 5 əsrində 4. Burada 5-lər getdi. Olur loqarifm 8 əsrində 4. 4 2-nin kvadratıdır. 8 2-nin kubudur. 2-ni bölürəm isə, yəni bu ifadənin üstü bölünür bu 2-nin kubu, yəni bunun üstünə. 2-ni bölürəm isə, 3-də 2. Qalır nə vur loqarifm? 2 əsasına 2 qalır. Bu da 1 deməkdir. Bu da 3-də 2-nin 1-ə vurulan cavab 3-də 2. Verilən funksiyanın təyin obrasını tapaq. Təyin obrasını tapmaq üçün, yəni bu ifadə, kökaltı ifadə. Böyük bərabər 0 olmalıdır. Yəni, kökaltda A mənası olması üçün A 0-dan böyük bərabər olmalıdır. Ümumiyyətlə, təyin obrası demək deyəndə, uşaqlar, bilməlisiniz ki, yəni, təyin obrası, yəni ifadənin nə vaxt mənası var deməkdir. Bunu həll edək. Ox, qoyduq. 5 çıx x böyük bərabər 3-ün üzərində 0. Mənfi x böyük bərabər 3 üçün 0, 1-dir. 1, 5 keçir. Sağ tərəfə 1 çıx 5. Mənfi x böyük bərabər. Mənfi 4. Hər tərəfi mənfi 1-ə vurduqda x kiçik bərabər olur. Nədən? 4-dən. Və eyni zamanda 5 çıx x-in özü 0-dan böyük olmalıdır. Baxaq bura, 5 çıx x əgər 1-dən, 3-ü 0-dan böyük bərabərdirsə, onun da 0-dan böyük olacaq. Amma yenidə həll edək. Deyil, mənfi x böyükdür. Keçir 5 o tərəf olur, mənfi 5, 0 çıx 5, yəni mənfi 5. X kiçikdir 5. Çünki hər tərəfi mənfi 1-ə vurur. Bunu intervalda həll edəcək. 4-dən kiçik bərabər. 5-dən isə kiçikdir. Burada bərabər işarəsindən, kiçik və bərabər olmadığından bunun içərisi boş olur. Burada isə kiçik bərabər olduğundan bunun içərisi dolu olur. Burada cavab, bu ikisinin kəsişməsi cavab olur. Mənfi sonsuzluqdan 4-dən. Nəyə görə mənfi sonsuzluqdan 4 olur? Deyək ki, bir nəfər buradan bu tərəfə yol gəlir, digəri isə buradan bu tərəfə yol gəlir. Yollarının kəsişməsi, yəni bu da gəlib çatacaq buna, yolların kəsişməsi olur, həmin bax bu hissi. Cavab ona görə olur, mənfi sonsuzluqdan 4-dən. Əgər bizə desə ki, bunun ən böyük tam həllini tap, müsbət 4. Ən kiçik tam həllini tap, yoxdur, çünki mənfi sonsuzluğa gəlir. Ən kiçik müsbət tam həll olsa, aydın məsələ ki, nə olacaq bu arada, ən kiçik müsbət tam 1 olacaq. Çünki bunun müsbət tam həlləri 1, 2, 3, 4. Bu funksiyanda təyin obrasını tapaq, yəni nə vaxt mənası var? Yazıram loqarifin 3-də 1 əsasına 5 çıx x, böyük bərabər 0. Buradan yəni ox qoyuram, olur 5 çıx x, kiçik bərabər 3-də 1 üstü 0 olur. Nəyə görə? Əgər əsas, loqarifin əsas 1-dən kiçikdirsə, 3-də 1 1-dən kiçikdir. Bu, ortadakı işarə dəyişir. Qayda belədir. 5 çıx x, kiçik bərabər 3-də 1 üstü 0, 1-dir. Buradan, mənfi x kiçik bərabər 1 çıx 5, mənfi x kiçik bərabər 4, mənfi 4. X böyük bərabər, yəni hər tərəf mənfi 1-ə vururam. X böyük bərabər 4-dən. Və 5 çıx x-in özü, yəni bu 5 çıx x-in özü 0-dan böyük olmalıdır. Çünki, məsələn, loqarifm A əsasında B-də A böyük 0, A fərqlidir 1 və B böyük 0 olmalıdır. Yəni, B-nin yerinə 5 çıx x deyandığından, yəni B, yəni 5 çıx x 0-dan böyük. Mənfi x böyükdür, mənfi 5. Hər tərəfi mənfiyə vursam, x kiçik olur 5-dən. 5-dən kiçik,
Sərsi boşdur. 4-dən böyük bərabər 4-ün özü aiddir. Cavab olur 4-dən 5-ə. 4-ün mötərizəsi olur nə? Düz mötərizə. Bizim cavabımız olur 4-dən 5-ə. Növbət çalışmanı tapaq. 18-in qüvvəti 1-dir. 3-ün isə üstü olur 2-də 1. Kök altında 3, üstü 2-də 1 deməkdir. Çıx, loqarifm 3 əsasında 4. 1-i bölürəm 2-də 1-ə, 1-i bölürəm 2-də 1-ə. Deyir 2. Həmin 2-ni yazırım 18-in üzərində. Düsturə görə belə. Loqarifm 3 əsasında 18-in kvadratı çıx, loqarifm 3 əsasında 4. Çıxmanı bölməyə çevirirəm. 18-in kvadratı 324-dür. 324-ü bölürəm 4-ə, yəni 18-in kvadratını bölürəm 4-ə. Loqarifm 3 əsasında 324, 4-ə bölüyüdə 81 edir. 81 də 3-sü 4-dür. 4 keçir qabana, əsasdakı 3 yerindədir, olur 4 vur, loqarifm 3 əsasında 3, yəni 4 vur 1, cavab olur 4. Verilən funksiyanın tam qiymətlərinin cəmini tapaq. Loqarifm A əsasində B-də, bayaq dediyimiz kimi, B 0-dan böyük olmalıdır, A 0-dan böyük, A fərqlidir 1. A onsuz da fərqlidir 1, 0-dan böyükdür. Deməli, B-nin yerində bu diyanır. Mənfi x kvadrat çıx 2x, üstəyə 48 olmalıdır, böyük 0-dan. Hər tərəfi mənfi 1-ə vurum, işimi rahatlaşdırım. Bu olur x kvadrat, üstəyə 2x, çıx 48. Ortadakı işarələrdəki kiçik olur 0. Buna diskriminantı həll edirsə x1 bərabərdir, 6, x2 bərabərdir, mənfi 8 edir. Belə deyəcək, V7-lə daha rahatdır. Köklərin vuranda, məsələn, 6-nı mənfi 8-ə vuranda, mən burada 48 eləməlidir. Toplayanda mənfi 2, yəni bu ədədin əks eləməlidir. Intervalla bunu həll edəyək. Mənfi 8, 6. Kvadrat əgər müsbətdirsə, buradakı ədədlər gəlir, müsbət, mənfi, müsbət. Deməli, mənfi sonsuzdur, burada müsbət sonsuzdur. Bizdən kiçik 0, biz bu bərabərsliyi həll elədiyimizdən kiçik 0 aralığını götürəcəyik. Olur, cavab olur, mənfi 8-dən 6-ya. Tam ədədlərin cəmi necə bax burada? Baxaq bura, məsələn, deyə burada 0-dır, ortada 0-dır. Mənfi 1, 1, mənfi 2, 2. Topladıqda mənfi 1 üstə gəl 1, mənfi 2 üstə gəl 2, topladıqda 0 edir. Və gəlir bu formada 6-nın özü aid deyil, çünki burada bərabəri yoxdur. Sonuncu 5, 5 ilə mənfi 5 gedir, yəni 3 ilə mənfi 3, 4 ilə mənfi 4, 5 ilə mənfi 5 gedir, qalır mənfi 8-ə qədər ədədlər. Mənfi 6, mənfi 7. Mənfi 8-in isə özü aid olmadığından cavab olur nə? Mənfi 6 üstə qəl, mənfi 7. Bizim cavabımız oldu mənfi 13. Verilən bu ədədləri müqayisə edək. Loqarifm 2-də 1 mənfidir. Niyə? Loqarifm A əsasında 1. Məsələn, biri 1-dən böyük, digəri 1-dən kiçik olan da məsələn, deyək A böyük 1-dən B-sə kiçik 1 olduqda, aydın məsələdir ki, 0-dan böyük şərt ilə. Bu ifadə olur mənfi. Əsas 10-dur, bu isə 2-də 1-dir. Deməli, sürət mənfidir. Tutaq ki, məsələn, sürət mənfi 1-dir, məsələn. Bu oldu mənfi 6-da 1. Bu da sürətlər eyni olduğundan, bunu da tutaq götürürük mənfi 1, bu da oldu mənfi 7-də 1. 6-da 1, 7-də 1. Sürətləri eyni olan kəsirlərdən məxrəzi kiçik olan böyük olur. Amma mənfi 6 da 1 olsa, mənfi 6 da 1 isə mənfi 7 də 1-dən kiçik olmaq. Mənfi olan da təsir edir. Deməli, A, B-dən kiçikdir. Deməli, mənfi 6 da 1, mənfi 7 də 1-dən kiçikdir. Yəni, A, B-dən kiçikdir. Hər ikisi mənfi olduğundan, hər ikisi də 0-dan kiçik olacaq. Yenə verilən funksiyanın təyin olmasını tapaq. Verilən ifadə x çıx 3 böyük olmalıdır 0-dan. Ayrı-ayrı 0-a bərabərliyək. Bir dəfə x çıx 3 bərabər 0, x bərabər 3,
x üstə gəl 3 bərabər 0, x bərabər mənfi 3. Burada bəzən x çıxış məxrəzdə olduğuna görə, x çıxış fərqli 0-da yazırlar. Onsuz da burada ikisi də 0-dan fərqli olmalıdır. Çünki x mənfi 3 olarsa, x-in yerinə mənfi 3 qoyduqda da bunun cavabı 0-a bərabər olur, 0-dan böyük olmur. Cavab onsuz da 0-dan fərqli olmalıdır. Deməli, çalışmaya davam edək. Mənfi 3-də müsbət 3-ə. Əvvəlki bərabərsizliklərdək kimi qiymət verək. 3-dən böyük qiymət versək, məsələn 4 versək. 4 üstə qədər 3 müsbət, 4 çıxış mənfi, müsbəti mənfiyə, 4 çıxış müsbət, müsbəti müsbətə böləndə müsbət. Mənfi 3-dən müsbət 3 arasında 0 verirəm. 0 üstə qədər 3, 3 müsbət, 0 çıxış mənfi 3. Müsbəti mənfiyə böləndə mənfi, cavab oldu mənfi. Mənfi 3-dən bu tərəf mənfi 4 verək. Mənfi 4 üstə qədər 3, mənfi 1, mənfi 4 çıxış, mənfi 7. Mənfini mənfiyə böləndə müsbət, o da oldu müsbət. Sıfırdan böyük dedikdə cavab olur müsbət aralıq. Mənfi sonsuzluqdan mənfi 3-ə birləşib 3-dən müsbət sonsuzluqdan. Növbət çalışmada təyin oblasında baxırıq ki, 1 bölü loqarifm x-i. Burada loqarifm x fərqli olmalıdır sıfırdan, çünki məxrəzlədir. Əsas 10-dur, ox qoyuram bura, olur 2 x. Fərqlidir 10 üstü 0. X fərqlidir 10 üstü 0, 1 deməkdir. Və X-in özü ayrıca 0-dan böyük olmalıdır şərtə görə. İnterval bura X fərqlidir 1-dən. 1-dən fərqli o deməkdir ki, 1-dən başqa bütün qiymətləri alır. Mənfi sonsuzluq, müsbət sonsuzluq alır. Və 0-dan böyük. 0-dan böyük deyən, yəni 0-dan böyük qiymət alır. Kəsişmə nə oldu? 0-dan 1-ə və 1-dən sonsuzluğa. Mənfi 0-dan bu tərəfə mənfi ədəddə bu aralığa daxil olmalıdır. Çünki x mənfi alınmaz. Cavab oldu 0-dan 1-ə birləşir və 1-dən müsbət sonsuzluğa. Yəni cavab olur bu aralıq. 3 üstü kökdə 30, kiçikdir 3 üstü n, kiçikdir 3 üstü kökdə 70. Daha doğrusu ortadan oxuyur. 3 üstü n böyükdür 3 üstü kökdə 30-dan, kiçikdir kökdə 70-dən. Burada n əsaslar eyni olduğundan n köşkdə 70 ilə köşkdə 30-un arasında olmalıdır. 30-la 70-in arasında baxaq hansı ədədlərdən köşkdir. 36-dan köşk çıxır. Köşkdə 36. Yəni 30-la 70-in köşkdə 36-dan köşk çıxır. Sonra köşkdə 49-dan köşk çıxır. Köşkdə 64-dən köşk çıxır. 64-dən sonra köşkdə 81-dən köşk çıxır. O da 81 30-la 70 aralığına daxil deyil. Məsələn, 30-la 70-in arasından götürəyəm ki, tax ki, məsəl üçün, kökətdə 31. 30-la 70-in arasında düşürdə, kökdə 30-dan kök 71. 31-dən kök çıxmadığına görə, bu artıq n ədədinə daxil deyil. N natural olmalıdır. Natural olması üçün ədəddən kök çıxmalıdır. 36-dan kök çıxır 6, 49-dan kök çıxır 7, 64-dən isə kök çıxır 8. Deməli, n bərabər olur nə? 6, 7, 8. Bizdən cəmi istəsəkdə toplayardıq. Sayını istədiyinə görə, cavab olur 3. Yəni 3 dənə burada natural ədəd var. Hələlik əziz abituriyentlər, əziz şagirdlər. İnşallah qismət olsa yenidən dərslərə davam edərik. Sağ olun, Allah amanında.